Türk sülh məramlılarının Qarabağda olmasının önəmi. Altı tərəfli əməkdaşlıq platformasının zəminini hazırlayıb. Onların hansı səlahiyyətləri olacaq? Rus sülh məramlılarla qarşı-qarşıya da gələ bilərlər. Semestr imtihanları necə təşkil olunur? Vahid qaydada imtihanlar həyata keçirilmir. Tələbələrə güzəşt olunurmu? Test sualları ümumilikdə 30% azaldılacaqdır. Günə doğru 2021-ci ildə də öz missiyasını yerinə yetirəcək. Yeni ilin ilk buraxılışında görüşərik.